Azərbaycanda ilk dəfə olaraq Üzüm və Şərab Festivalı keçirilir. Heydər Əliyev Fondunun dəstəyi ilə Şamaxı rayonunun Meysəri kəndində baş tutan festivalın artıq ikinci günündəyik. Festivala maraq olduqca böyükdür. Havanın yağmurlu olmasına baxmayaraq, festivala qatılanların sayı da çoxdur. Festival izləyənlər arasında Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyeva, Şamaxı rayon icra hakimiyyəti başçısı Tahir Məmmədov və digər rəsmi qonaqlar var. Eyni zamanda xüsusilə vurğulamaq istəyirdim ki, festivala Şamaxı rayon sakinləri ilə bərabər turistlər də maraq göstərir və burada sərgilənən üzüm növləri, eyni zamanda yerli istehsal olunan şərab növləri məhz festivala qatılan hər bir kəsin marağına səbəb olur. Festivalın keçirilməsində əsas məqsəd yerli sahibkarlığı inkişaf etdirmək, eyni zamanda yerli istehsalı təşviqi və onun geniş ictimailəşdirilməsidir. Xüsusilə də ithala yönəlik olaraq ithalın əvəzinə ixracı hesablanmış addım hesab etmək olar bunu. Burada isə xüsusilə sahibkarların xüsusi marağına səbəb olur. Digər bir məqamı vurğulamaq istərdim ki, festivalın ikinci günündə bir sıra maraqlı məqamlar oldu. Belə ki, burada Solyamələr tərəfindən masterclasslar göstərildi. Eyni zamanda degustasiyalar baş verdi və xüsusilə vurğulamaq istərdim ki, günün sonlarına yaxın isə artıq festival öz işinə yekun vuracaq.